Bizim həyətimizdə həyatdakı kimidir. Öz yerini bərk tutmalısan. Şah, qardaş, bir dənə başvurdum. Bu sən aç, ilişirəm ki, çox sağ. Ay, maşallah, maşallah, nə qədər sağlısınız. Zibil həmişə koda düşür. Həh, gəlin meyvələrə. Maşallah, bərəkətdir, qıniyyətlər. Həh, gəlin görürüz. Salam aleyküm. Ananas var. Hə? Ananas. Ananas yoxdur, qaqaş. Ananas köhnədir. Amma yaxşı sənə üçün qəlyan eləyə bilərəm onun üçün. Eləyim qəlyan, qəşək. Kes içəri, kes otur, kes otur, kes otur, kes dala, kes dala. Alma pirisi mandarin ver də. Alma pirisi mandarin. Bəli. Bir dənə bunu saxlayan ürünlərin zəhmət olmasa. Alma apelsi mandarin. Necə sən belə doğrayım sənə üçün, belə delfin kimi dizim qaqaş. Öpürəm sən, sən də kes içəri. Sən də kes, o tərəfdə, o tərəfdə kes. Bir dənə apelsin ver edəm. Ara sən həmişə gələsən, almırsan, gələ. Gəl apelsini ver, gələ. Yaxşı ol, pul zad lazımdır, əsas qardaşlıqdır. Öpürəm, papaya salam deyirəm. Salam. Salam, xanım. Banan var xanım, amma əyib de, burda nə yeməyim, gedin evdə, yaxşı? Özüm gətirərəm. Gəl. Ürəkdir. Salam. Nə nar verərdin? Nar? Necə verim, qaqaş? Doğrayım verim, sıxım verim, dənəliyim verim. Olaysi! Zəhrim arazlar, göz alver edirəm də. Neyini sən? Qaqaş, sən qabağda otur da, maşın yatırır, çox belə köksən, qurbansan. Barda çoxdadır nar, yaxşı qaqaş? Ürək istir, sıx günəm. Stakan da var orada qaqaş, VIP qullu. Ha, orada yandır var. Ha, ha, ha. Neyini sən, ha? Alver edirəm, nə qaqaş, neyini əməliyəm? Ola, nə alversən, mənim çörəyimə bahis olursan, ha kişi? Başa düşmədim qaqaş, ala mən sənin həyatı var, ömrü və ağacı var, meyvəmə bahis olaram. Amma sənin çörəyimə bahis olmaram, ara baxsan, ala. Qardaşlar, hər şey qaydasındadır. Bunlar kimdir, ala? Ala, klinyətlər, narahat olun. Gələ! Səsiniz basıb bütün həyat, imkan verməzsiniz biz, istirahat eləyək, bu, isi? Oh, təzə kostüm almışam əlbə. Şəhətdir. Xətirmə deyəsə, bəsdik ha. Germaniyadan, Spenzis Kansins firması. Təzə köyünü, pencəyə, bəs necə? Adam olub ya bu da. Yaxşı mallar var. Ləzətli, keyfiyyətli, ucuz, nastreyim zor olanda havai.com saytına daxil olursan, ürəyin istəyən meyvələr, 1 kilo apelsinə, bir ədəd biber. Kampaniyada, bəli. Avstraliyadan xiyarına gəldi. Ay, bəs şişka. Gördün, canciyər dediyim, qonşum, uzaq qohumdan da mənə yaxın olan qonşum. Bəsdir də, sən də mənim seriallarım kimi uzadırsan, bildik də. Qulası, səndə şaftalı var. Tüklü də var, tüksüz də, hansından verir? Neçə verirsən o tüksüzü? 3 manata. Bu, yox, bahadır. Nə bahadır? Yaxşı, onda 9 qram ver. Yox, 9 qram. Amma bir şey də yox, lazımdır. Bir dənə şəftəli verə bilərsən mənə. Dənə ilə satmıram, 1 kilosu 3 manatdır. İsi, mənə bir dənə şəftəli verərsən. Canımı verərəm, sənə bəstiq ala. Bölüm verim, tumun çıxardım, sokum verim, necə verim? Ay, işə kişi sənə. Vat! Şəftəli. Gedək. Görmürsən, mənim çörəyimə bahis olur. Otur orada, otur. Şəftəllər ruhun altındadır. İsi, nə baş verir burada? Burada? Heç nə, alver edirəm. Sənin babı dostun, gəl baba. Gəlib mənə üzvöz alver edir. Kişi-kişinin üzvöz alver edir, ha? Əsə, mənim yerim bura, deyəsən gəlmirsən bura, kişi. Bəlkə sən onun çörəyinə bahis olursan, hə? Sağ olsun. Hər kədə həyatdır, təsadüflərlə doludur. Narahat olma, Alimçik. Mən səndən mallar alacaq. Çox sağ ol, Ayçiçək. Axır ki, tanıdım bana bunu. Sifət var, bunda sifət. Abırsız adamsan sən. Abırsız sənsən. Tükamın qabağında maşını saxlayıb alıver edin sənə. Danışırsan boş-boş. Sən mənim sevgilimlə, üstün təmizin. Salam əleyküm, necəsiz? Salam Tarix müəllim, xoş gəlmişsən. Xoş gəl, yeri yenə də. Məhlə qalıb, həyətimiz qalıb ağsaqqalsız, ha kişi. Buna bax, at oyun yadigarın basma oyun bazarına çevirib. Bu nədir isə? Cavab verin. Bu nə işdir belə? Sən nə ilə burada məşğulsun? Qoşuşunu al ver eləyəm, nə ilə mələyəm? Nə al ver, sən illərin dostu olan alimin çörəyinə bahis olursan. Ayıb deyil sənin üçün. Mənim çox özür istəyirəm. Ayıb deyəndə ki, məndə o hiss ümumiyyətlə yoxdur, ayıb istəyirəm. Nə demək eləyəm? Bu hərəkət heç bir insana yaraşmaz, üstəlik də sənə. İnsana? Məllim, çox özür istəyirəm, mən insan deyirəm, mən isiyəm. Sən isisən. Bu uşaqlar burada neyiniz? Siz burada neyiniz? Düşün görə maşından. Alo, məllim, kliyentlərdir. Nə kliyentlərdir? Onlar dərsdə olmadılar bu dəqiqə. Ara, qəlyan çəkilə. Düşün maşından. Hara düşün? Deyək, Bəsli xanım. Bəsli xanım, siz orada neyiniz? Sənə dərs oxuyan vaxtında, gedə bədə. Boğuldu bax. Xoltamız qəlyanı, mına bax. Çıxın ərət olun burada, mına bax. Mış ox şeydə. Alverlə məşğul oluram. Görmürsünüz məllim, bax. Şəkil çəkdirir orada. Mənlə şəftəli söhbət eləyir. Hə, düz eləyirəm. Mən şəftalının kilosunu 3 manata satıram. Kimə nə dəxil? Amma mən də dənə ilə satıram sonra. Qardaş, sən mənim obyektimin qabağını bağlamısan. Ora, bura, bura. Bir dəqiqə.
Elə bir mən müəlliməm, siz də uşaqlar topsuna dalıb edirsiniz. Şəftəli belə gəldi, şəftəli belə gedir. Konkurensiya, konkurensiya. Bilirsən nə var isə? Ya bu alveri bu dəqiqə burdan yığışdırırsan sən, ya da mən bu alveri yığışdıran burdan sən. Başa düşdün? Sağ ol. Evimin qabağını da kəsmisən. Çox sağ ol. Sağ ol Tarif mənim, sağ ol. Yaxşı pomidor var. Ha, yığışdı. Ay, isi. Ay, isi. Sındırma ha. Deyən da bir deyən. Nə deyil? İşdirsən, daha olan oldu, kesən keçdi. Mənə de görüm, qaqaş. Bu malları sən hardan alıb gətirib havaya paylayırsan cəmatı? Düzün deyim ha. Düzündür da, qonşuyuq ya biz. Bax, qaqaş, bu sənin övün deyil. Ha, mənim evim. Bu övün dalında meyvələz, hamısı orada idi. Mən onları gətirdim bura ki, qaqaş. Baxma da, it qurt o qədər ki, oğru zad olar da. Gəlib oğrayarlar. Evin dalında? Hədə cəmat eləməsin. Qoyuruq, bura göz qabağında. Kişi malı göz qabağında olar da. Qaqaş, sən mənim meyvələrimi cəmatı havaya paylayırdın? Məntiqlə, ha, qaqaş. Bura gəl. Bəlbucə qal, ha, təsə verici almışam. Bura gəl, ha. Durma, bizim həyətin sakinləri o qədər sadə lövdülər ki, hər şeyə inanırlar. Az bir də görürəm ki, qız anasına deyir ki, bəs anam, mən köçürəm Fransaya. Deyirəm, qıza Fransada baxıyor, kül başına bəs dişqa. Anası da deyir ki, abala, köçürsən köç, amma... Amma nə? Az mən nə bilə bey, amma. Orada seriya bitdi. İndi görür gələn həftə nə olacaq? İnşallah yaxşı olacaq. Şey, başıma dön. Bir dənə askırda mənə tək düşmür. Sənə heç nə düşmür, isi. Heç nə? O qeyi aptekdən nə salım sənin üçün? Çayın elisməyə baxma da. Lazım deyil. İsi, bəli. Mənə çox maraqlıdır. Yəni sənin həyatın, gələcəyin, işlərin, çiçəyin ya bir dəfə, ya iki dəfə askırmağından asılıdır. Ayyo, tarix mənim. Prosto çiçəyin askırmağından xoşum gəldi. Ayyo, ayyo, ayyo. Amma mən də inanıram, çünki mənə cüt. Ümumiyyətlə düşmür. Hə, bəlkə deyirəm Bəsli xanım, ona görə ki, siz həyatda təksiz, ona görə düşmür, hə? Kim? Ay, düşdü! Ne oldu? Düşdü! Kim düşdü, nə düşdü? Əhval Ruhem düşdü! Ne oldu, bayaq ya, ne oldu? Bayaq yolla gəlirəm. Gördüm, qara pişik qabağımdan keçmək istəyir. Keçmən qoyaram ki, o heyvan ciyəz mənim qabağımdan keçsin. İndi pişik qaçın, mən qaçıram. Mən qaçıram, pişik qaçın. Gəl keç mənim qabağımdan. Bütün əhval ruhiyyəm körlandı. Bilirsiniz də, qara pişik adamın qabağından keçəndə nə baş verir? Nə baş verəcək? Adamın bəxti bağlanır. Ölüm. Nə danışırsınız? Adam pis hadisələrlə qarşılaşır. İndi bilirəm ki, mən evə qalxandan sonra Gülşən mənim üstümə qışqıracaq. Azad müəllim, siz ali təhsili bir aktyorsunuz. Belə inanclara necə inana bilərsiniz? Axı onsuz da Gülşən sizin üstünüzə həmişə çığırır, qabağınızdan kimsə keçsə də, keçməsə də, istər heyvan, istər adam. Ay Tarix müəllim, niyə elə deyirsiniz? Bax, misal üçün, mən sınamışam. Yerə çəngəl düşəndə bizə qonaq gəlir. Özü də ki, qız. Aha, bəs iki dənə çəngəl düşəndə də deyirsən ki, bu iş padruqu vəzmiyyət, eləmi? Kinodakı, padruqu. Bu nə zəlmiş? Ay! Nə oldu? Padruqa nə deyir, vilka nə deyir, bu nə deyir? Sən mən boyda adamı görmürsən ki, gəlin mənim üstümdən şığıyıb, keçib ayağımı tapdalıyırsan. Bilim nə bağışda da. Necə bağışda? Bağışlayası heç nəyim yoxdur. Gətir əlimi bura, əlimi sıx barışaq. Şuna bayaqda kişi bu boyda söz dağışın, sıxmaq ilə barışmaq üç dəqiqə. Yəni, elə bir dalaşmış kimi, dalaşaraq birdən, əlbi gətir sıxın. Sıx da. Ay, sən isə arvadla dalaşan birisən, mənlə nə dalaşırsan isə, əlbi sıxın. İsim, mənim özümdən çıxartma ya, eşidir sənə, deyirəm sənə. İndi sənin kəkülündən tutamadan... Kim o, əlbi, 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 əlbi. Ay da, əlim qaşınır, əlim qaşınır. Aaa, bu gələcək də bu gələcək, ay uşaqlar. Həyatımda bu gələcək. Kaş, mənim də əlim qaşınır, bax, çiçəyə, səbirlə oldu, nə olacaq? Mənə elə gəlir ki, əgər ər qaşınırsa, deməli, onu yumaq lazımdır, özü də sabunla. Cəbiş müəllim, Tarix müəllim, mənim əlim qaşınır, bax, mən yumuram. Əlimi yusam, qaşınmayacaq. Qaşınmayanda da pul gəlməyəcək, düz deyil, ona görə mən yumuram. Mən başa düşünürəm, mənə bütün bədənim qaşın, ona belə sıxıca çoxlu pul gələcək. Yox, sən təkcə əlvi deyil, bütün bədənivi yumalısan. Get yaxala, get yaxala. Yumamışam.
Ay qonşular. Dünən yaman psixo görmüşəm. Danışma. Danışma bəstişka. Dur ayağa. Dur ayağa. Xahiş edirəm səndən. Get. Suya danış. Ay yox, ey. Yoxu da görmüşəm. Deyirəm sənə danışma. Danışma bəstişka. Ancaq suya. Suya danış. Bax bunu düz dedin Azad. Suya danışsa yaxşıdır. Bax burada danışsa. Deyirəm girin içəri. Mane olmayın. Tarix müəllim. Axı siz niyə inanclara inanmırsınız? Axı inanclar bizə dədə babalarımızdan yadigar qalıb. Yaxşı Azad bəy. Əgər inanclara inanırsınızsa, görün pişik nə qədər vaxt sizin qabağınızdan çıxıb, bəs niyə Gülşən sizin üstünüzə çığırmadı? Mən bildim siz bu sözü deyəcəksiniz. Bilirsiniz niyə görə? Çünki mən hələ evə qalxmamışam. Çünki Gülşən hələ məni görməyib. Bu dəqiqə. Gel, gel, gel. Gülşən mənim üstümə qışqırmadı. Hə, yox. O yəqin ona görədir ki, sizin qabağınızdan keçən o qara pişik kitayski olub, düzgün pişik olmayıb, hə? Ayıbdır. Yığışdırın bu inancları. Hələ düz deyir də professordan. Hələ pişik kitayski. Ayıbdır. Adam belə şeylə inanmaz. Asqırmaq belə gəldi, nə qara pişik belə getdi. Həpçi! Sağlam ol, gözə tütməyə düşür. Həpçi! Başıma dəyəm, ay çiçək, şeydir, alım da o dərmanla aptekdə. Bu da lazım deyil. Sən mənim canım. Ha, görə, yazıq sizi xəstə. Mən də xəstələndirəm. Mənə düşmür də. Bəzən insanlar bir informasiyanı o biri insana ötürərkən, həmin informasiyanı şişirtməyi çox sevirlər. Tofiq, çox sağ ol. Gələn həftə kitabı da qaytaracam. Sən də sağ ol, Çiçək. Dediyimi də unutma. Yaxşı. Sağ ol. Sağ ol, Tarix müəllim. Salam, Çiçək, salam. Oy, velosiped. Hə, velosiped. Salam. Salam. Nə tərsiz? Yaxşıyam, sağ olun. Yaxşı olasınız, Tarix müəllim. Çox sağ olun, yaxşı olasınız. Bilmədiniz o çiçəyin yanındakı gələn oğlan kim idi? Kim olacaq? Yəqin ki, tələbə yoldaşıdır, çiçəyi yola salır da. Burada nə var ki? Mən də deyirəm, yəni burada nə var ki? Yaxşı, mən gedim. Hə, gedin, gedin. Gülşən, buy, salam, nə tərsən? Salam, Bəstişka. Hardan gəlirsən? Mama gildən. Hə, nə olub ki? Getmişdim mamadan bir-iki dən məsləhət almağa. Hə, mən bu Azadikim axı axır vaxtlar belə sözə baxmır, çaşır. Hiss olunur, hə. Mamadan bir-iki dən məsləhət almışam. Hı, İndi gedirəm Azadikin üstündə eksperiment aparmağa. Hə, hə, yaxşı. Az deyən, bura gəl. Xəbərim var xəbərdən. Nə xəbər? Qulaq as. Akazvıtsa çiçəyin sevgilisi var. Həyətə kimi ötürdü onu. Nə danışırsan? Valla gözlərimlə görmüşəm, Vay, yazıq isi. Bilsə nə olacaq? Bura bax, heç kimə deyib eləmə, sən allı, yaxşı. Aa, yox, nə danışsan? Mən məyər söz aparıb söz gətirən, ə? Eşit məni. Eşidən bilən mənim adımı demirsən, Priamoy sifətinə dayanıb deyərəm ki, sən mənə demirsən. Sən haradan bilirsən? O sənə qalmayıb. Buna bax, elə bir ki, mən xəbərçi zadan söz aparıb söz gətirən, şim gücüm qutarıb, öz problemlərim başımdan aşır. Qulaqlarıma inanmadım da, alim, alim. Xəbərim var xəbərdən. Nə olub? Çiçək ərə gedir. İsiyə? Gidin isiyə, kipirdə toy olacaq. Oğlan italyandır. Doğrudan? Ləsət mi kantarı. Açan! Sənə demədim heç kimə demə. Demədim ki. Tez gəl evə. Heç kimə demə, heç kimə. Ana, rahat olun. Qala gidər aymanım. Gəl toya. Toy olur. İsi! Yoxdur da qağa, şoxumdur. Aha, başqa şey deyirəm, bura gəl. Sənin ailə məsələn həll olunur, ha kişi? Ne? Xəbərin var xəbərdən? Yo. Çiçək var, ha? Ha. Ərə getdi, iki dənə uşağı var. Laf göz, nədə uşaq var? Ha. Nəsən, ha? Ha, bəs nə? Kimə? Balaza ağaç. Ha. Qağaç zat bilmirəm, ərə getdi ucaq. İsmə, sevgiyim ağaç. Ana, mən nə bilim sənin sevginin oldu, mənim adım olmasın, yaxşı?
Hop. Ne oldu bir şey? Ha. Ne oldu sey? Ha. İldırım vurdu mənim sevgimi. Tarix məlli. Mənim illərlə yaşadığım məhəbbət yalan imiş. Ha belə şey olar? Onda belə çıxır ki mən bu həyətdə nə gəzirəm? Gedim məcnun olmuşum səhralara da. Bəlkə mən gedim Dubaya. Ha bir dəqiqə dayan görək də hep Dubaya. Bircə sən çatmırsan Dubayda. Sən Dubaya niyə gedirsən ay məcnun, ay Romeo? Nə baş verir bax? İllərdir mənim sevdiyim çiçəyi başqa adam dərib. Kim dedi sənə bunu? Çiçəyi əri var, uşağı var, iki dənə balaca qaqaşı var. İsi sənin başın xarab olub. Çiçəyin indi ərə gedən vaxtıdır. Nə iki dənə uşağı var? Kim dedi sənə onu? Həyətdə görüblər də. Kimlə? Nə evdəkilərlə, əri ilə. Əri ilə. Mən görmüşəm ey çiçəyi. Tələbə yoldaşdı, gəlmişdi onu evə yola salsın. Ərə gedib çiçək. Sən bu həyətdəki qonşulara inanma, başa düşdün? Mən sənə inanmıram. Niyə? Ödə mənə qonşulara inanma, mən sənə inanmıram da, məllim. Özün bilirsin. Məllim, o Svet nətər idi o adamın, o uşağın. Sən ki mənə inanmırsan, isi. Nə mənası var? Baxmada şübhə var. Necə olur onun əri, uşaqları? Bir aktyorun nə qədər peşəkar olduğunu görmək istəyirsinizsə, onun həyat yoldaşı ilə konfliktini görmək kifayətdir. Gülü-gülü-gülü-gülüçka Mənim həyatım gülşən Həyatı da şən Gəldim həyatım Azad, daha bəsdir. Nə oldu? Yığ bütün paltarlarını cəhənnəm oldu. Elə niyə edirsən? Gözüm səni görməsin. Qulaq as mənə. Mən sənə də hər şeyi başa salacağım həyatım. Keç içəri. Nəyi başa salacaqsan? Nəyi başa salacaqsan? Ayıbdır qonşulardan. Deyəcəksən ki, qatar vağzalda 2 gün gecikmişdə onu gözləyirdin, hə? Mən deyə sənə deyəcəm. Hə. Mən qatarla gəlməmişəm ki. Bəs nəyinlə gəlmisən? Mən şeylə. Nəyinlə? Zadla, velosipedlə. Velosipedlə? Hə. Azad, məni gec yerinə qoymusan? Niyə? Sən velosipedlə gəlmək üçün 10 gün bundan qabaq Almaniyadan çıxmalıydın. Düzdür. Nəyi düzdür? Sən 10 gün bundan qabaq getmisən. Hə, elə oldu da. Mən getdim Almaniyaya. Hə. Otelə girdim. Hə. Paltarlarımı dəyişdim. Sonra? Birdən sən yadıma düşdün. Darıxdım. Ürəyim sıxıldı. Hə. O dəqiqədə şələkiləmi vurdum, qoltuğuma qayıtdım. Pullar anı. Pulları hara xərcləmisən? Pullar velosiped aldım da. Nə? Hə. Velosiped almısan? Sən ora 6000 manat pulla getmişdin. Qulaq assa mənə də, sən mənə qulaq asmırsan axı, mən sənə hamısını əvvəldən axıra qədər danışdım. Orda velosiped bahadır. Yarısı getdi pulların velosipedə. Yarısını da ki, orada yol hərəkəti qaydalarını bilmədiyimə görə hər addım başı polis məni saxlayırdı. Gah sürəti aşdığıma görə, gah mobil telefonla danışdığıma görə. Hələ Bir də kəməri bağlamamışdım. Velosipeddə kəmər olur, hə? Nə ilə salırsan? O kəməri demirəm, şalvarımın kəmərini bağlamamışdım. Bu nədir? Nədir? Hə? Nədir? Pomadadır, hə? Hə, pomadadır. Hə, pomadadır. Bunu kim eləyib? Orada polis. Nə? Hə, tanıdı da məni. Polis. Aktor Azad. Qadın işləyirdi, onlarda polislər, qadınlar da olur, öptü məni. Aç çamadanı. Əmdiksə o gülləbilərini nəşələneydim. Əhnət ardadır. Düzdür, tapdın. Başımı qatma. Aç görüm. Bu nədir belə? Nə nədir? Bu kimindir? Sənə yeni il hədiyəsi almışam, həyatım. Azad, sən şaxta babasan, mənə hədiyə gətirirsən, məzələnirsən məndən. Bax, bu ayaqqabıya bax, mənim ayağıma bax. Bu... Böyükdür, hə? Üç razmir. Üç razmir mənə böyüdür. Düz deyirsən. Əndamın yansın o satıcının. Hələn dedim ki, üç razmir böyük. Başa düşmədi də məni də. Göşəm, mən səni sevirəm, Göşəm. Sən mənim həyatımsan, qulaq as. Mən sənsiz yaşaya bilmərəm. Sən mənim sən... Mən sən... Neyim, ürəyimi sənə mən açmalıyam. İstəyirəm, sən bunu biləsən. Saşa! Daxtıya! Düzdür! Çaşdırma məni. De görüm, əlindəki o cırmaq nədir? Bu... Kim eləyib onu?
Kim eləyib? Gülşən, velosipeddə yolla gedirəm. Birdən yuxu tutdu məni, başladım belə mürgüləməyə. Mən o mürgüləyən, bu mürgüləyən, bir də gözlərimi açdım, gördüm göyün 7-ci qatındayam. Büyük bir papuqay alıb məni caynağına. Özüm ölüm, əgər caynağını dişləməsəydim, o məni buraxmayacaqdı, bu onun cırmaq izidir. Baxma, birdən şir ola bilərdi. Şir də gəldi. Amma arxadan gəldi şir. Az qaldı. Bu yalanlar, bunun axırı heç də yaxşı olmayacaq. Bax, sənə deyirəm, ha. Yaxşı da. Gülşən, istəyirəm sən mənə inanasın. Mən səni sevirəm, Gülşən. Bəsdir, Azad. Mən səni səz qala bilmədim. Azad! Dəlisən? Telefonu ver bura. Neyini sən telefonu? Telefonu ver. Hər şeyin üstü açılacaq, ver bura. Vacibdir. Ver bura. Parolu de. Parol var mənim telefonumda. İndi baxarıq. İndi hər şeyin üstünə açılacaq, onu da biləcəksən. Baxdın da ver bura. Ver bura. Barmağındakı ziyanı. Sən necə də diqqətli səni. Mənim əziz Gülşənimə. Nə fərqi var? Üzü ya cibdə, ya da ki barmaqda. Bu heç nəyi dəyişmir ki. Əsas odur ki, bizim bir-birimizə olan istəyimiz, sevgimiz qarşılıqlıdır. Düzdür. Gəl qalxaq evə. Telefonu ver. Baxma dumbaya. Niyə aldın əlimdən? Gələ. Həmin telefondur da. Tarix müəllim çiçək. İsi, alim çıxmasa sən məndən əl çəkən deyilsən. Bəs dişlə, Allah bir qulaq asır bayaqdan bizə. Ay qız, parol yoxdur orada deyirəm sənə. Nə gördünsə gördüyün de elə. Düzdür, idam mənə, düzdür. Gəl qalxaq yuxarı. Salam qonşular, necəsiniz? Oy, Gülşən. Yaxşı. Salam, çox sağ ol, yaxşıyam. Sən necəsən, bəs dişka? Bağdan qayıtdım. Ay, salam. Bəs dişka, necəsən? Hansı bağdan? Hansı bağdan? Necə yəni, o günləri Azadı şəhərdə gördüm. Dedim, hara gedirsən, ay Azad, dedim, bağa. Azad, indi buna sözün nədir, hə? Bəstişka, sən mənim əkiz qardaşımı görmüsənin. Nə? Şirzadı... Əkiz qardaşım. Mən sənə indiyə qədər bu seyri açmamışam axı. Yox. Gülşən, uşaqlıqda bizi bir-birimizdən ayrıblar. Mən valideynlərimlə qalmışam. O da ki, tək böyürüb. Kimsəsizlər evində, bu yaxanlarda tapışmışıq. Azad, sən mənə ələ salırsan, hə? Yox. Azad, mən indi səni boğacam. Gülşən! Səni! Gülşən, üzvəri al! Mənə yalan danışma. Salam, bağışlayın. Azad bəy burada yaşayır. Bəli, mənəm, buyurun. Tanıdınız məni? Sizi, yox. Siz dünən ərizə yazmışdınız, papuqayla bağlı. Düzdür. Papuqayla bağlı. Düzdür, düzdür. Tutmuşuq onu, şiri hələ tapmamışıq. Amma 100% bu yaxınlarda onu da tutacaq. Çox sağ olun. Siz sağ olun. Ümid varam, ümid varam, siz tapacaqsınız şiri də. Sağ olun. İşittin. Gördün? Sonra mənə inanmırdın Gülşən. Salam Azad bəy. Əleykümə salam. Siz bizdən bu yaxınlarda ayaqqabı almışdınız. Çox-çox üzr istəyirəm. Düzdür. Biz çaşıb sizə iki razmir böyük ayaqqabı vermişik. Düzdür. Amma keybi yoxdur. Gələrsiniz dükana, dəyişərik ayaqqabı. Eybi yoxdur. Dəyişmək olar, Azad. Dəyişir onu. Siz indidən ayaqqabıları aparın. Aparın. Mən də gəlim o birisləri. Rəsliyim o çaldı da, yaxşı o çaldı göndərin. Çox sağ olun, minnətdaram. Sağ olun, sağ olun. Əziyyət çəkdiniz. Gördün, inanmırdım mənə. Qalxaq yuxarı. Gəl Azad, gəl. Salam əleyküm. Azad bəy. Bəli. Deməli, mən poçtdan gəlmişəm. Siz bu hesabiyyatı o qədər bərk sürmüşsünüz ki, sizə yol polisləri çata bilməyib və cərməni poçtdan göndəriblər. Gülü. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram, yorulmayasınız. Azad. Gördün. İnanmırdım ya sənə. Azad. Azad, qanqaş, buradayım. Şirzad. Şirzad? Əziz qardaşım, Gülşən bacı düdünə inanmır ki, sənə əkiz qardaşın var. Ona görə basa-basa durub gəlmişəm. Mən geyirəm bağa, Vişnovkaya. Birdən kansenerlərlə televizyonları apararlar. Düzdürsən, get. Olduğun qaqaş, gözləyirəm səni orada. Hələlik, mən getdim. Gecikməyə tez gəl. Get. Get. Mən də gəlirəm. Azad, gedim süfrəni açım. Bugün qonağımız var. Get. Mən də gəlirəm. Gel. Süfrəyə.
süfrəyə nə qoyum? Biraz nəfəsimi dərin həyətdə gəlirəm. Yol gəlmişəm. Sonra salat, plov da hazırlayaram. Əli oynatız, ah. Əli oynatız. Sözümüz sözdür. Bu 20 manat sənin Ruslan. Bu 20 manat sənin Alik. Bu 20 manat da sənin Gülüçka. Çatırda görüşərik. Hələlik. Əminəm ki, bəstişka, dilini kilitləyib dişlərimin arasında bərk saxlayacaqsan. Mütürək. Allah. Gəldim Gülüçka. Gəldim həyatım. Hazırla süfrəni. Görəmə, bu nədir? Mən çəkən yerdə siz kimsiz ki, gəlib burada çəkiliş edirsiniz? Başa düşmədim. Siz də müsahibə almağa gəlmişsiniz. Nə məsələdir belə? Güyə bilmirsiniz nə məsələdir? Bu həyətdə qızıl tapılıb. O qızılı məndən başqa heç kim gedib intervyu alıb əldə eləyə bilməz. Ona görə yığışdırdım. Olmadı ki belə. Yox, olmadı ki. Heç olmasa bir deyərdiniz də, bu qızılın yerini biz də gedib tapardıq. Xeyr ola, xeyr ola. Sözün düzü qızılın yerini mən də bilmirəm. Mən bir jurnalist kimi gedəcəm o həyətə, maraqlanacağam və bu işin axırına çıxacağam. Vüsyo. Bizə də maraqlı gəldi, görək nə o? Məndən başqa o həyətə bax, kamera ilə azından girmirsən, yaxşı? Çünki mən jurnalist kimi onu axıra yetirməliyəm, yaxşı? Vüsyo, davay, gir, yıx. Uğurlar, uğurlar sizə. Həyətimizə mal gəlib, ay, bəri bax, bəri bax. Yaxşı təzə mal gəlib, ay, bəri bax, bəri bax. Qonşular, ay qonşular, ay bəri bax, bəri bax. Gəlin mala qonşular, ay bəri bax, bəri bax. Salam mənim. Şoşu. Salam. Kürcü necəsən? Deyən görməyə, sən bana tanış gəlmiş. Pardon. Ay, sənlə biz əskərlikdə bir yerdə olmuşaq elə bil. Ay, yox, yox, mən o da öyle. Mən alimim, ey alim. Alim? Hə. Ay, deyən görüm, deyən görüm, alim. Ay, yadıma düşdü, yadıma düşdü. Təzə bazarda oftavik. Nə görürsən? Oradan mal almışsan sən? Ay, oradan mal almışsan nədir? Səhər 6-da qaz yelin dalını verirdim. Sağ ol, ay köşü, nə edəcək bizim evdə? Sağ ol, ay, sən niyə bu günə düşdün? Nədir bu? Al, ver edirəm, dadılar. Yeri gəlmişsən, bunu ver meyvələri silim də, olar. Ay, bu, kişi, bu dizayndır, deyən görək. Dönə deyirəm, biz televizyadan gəlmişik. Çəkil o. Çeymət, kameranı qur. Malları çək, qardaş, malları çək. Belə dur. Vüsyo, hazır ol, canlı yayıma çıxırıq. Doğru. Biz eşitdiyimizə görə bu həyətdə 11-ci əsrin qızılları tapılıb və siz o qızılın yerini bilirsiniz. Zəhmət olmasa bizə bu qızıl barədə məlumat verin. Nə qızıl, o ki, dinlə çəkmə, qızıl nədir? Mənim heç qızıldan xəbərim yoxdur. Nətər yoxdur? Mən qızılım olsa, mən burada alıb niyə eləyirdim? Qardaş, yığışdır kameranı. Başa düşmədim. Mən də qızıl... Siz bilmirsiniz indi buradakı qızıl hardadır? Küpələr. Ay, yox, qardaş, məndə qızıla aid bir dənə şey var, o da qızıl Əhmədi alma. Verim 2 kilo azad verim deyirsən. Lazım, almam neyirəm. Gör, nə deyirəm. Aycan. İndi baxma da, biz əskərlikdə bir yerdə olmuşuq, mən də jurnalist kimi gəlmişəm, bu işi axıra çatdırmalıyam. Sən mənə de görüm, bu qızıllar harada ola bilər. Qardaş, sən mənə pis vəziyyətdə qoysan, onu söndür də, rahatlandır. Çək, hə, çək, nə söndür, hə, bizdə rek basılsa füsyo. Aa, bildim. Sən bir sənin neyinə, bu qapındır. 11-ci əsrdən qalan qonşu bir dənə budur, bəsdi. Bəsdi? Hə. Şu, biz aramızda qalsın, yox, narahat olma, sən meyvə sat, mən döyəcəm. Qardaş, mallar da çəkdir. Bu qapıdır. Ey, Keymət, gəl belə dur. Bəsti xanım, şu TV zəhmət olmasa qapını açın. Qapını niyə qırırsınız, hə? Nə olub, hə? Salam, Mələkü, necəsiniz, Bəsti xanım? Biz bir jurnalist kimi bu həyətə gəlmişik. Bir gələ, sən çatışmırdın, sən nəyə gəldin, sən bura, yox, sənə kino bıraqıb var. Çək, hə, bir dəqiqə deyən görüm, Bəsti xanım. Biz eşitdiyimizə görə bu həyətdə 11-ci əsrin qızılları tapılıb. Və bu qızıllar sizdədir və siz yerini bilirsiniz. Zəhmət olmasa bizim şoşu TV-yə məlumat verin. Ay, Allah, şirin deyişirin. Can, can. Qulaq ar, sənə qızılın zadı qoy kənara, gedək gəşək, belə dolma pişirmişəm. Bir o dolmanın dadına bax, sən. Bəsti xala, mən iş başındayım, ona görə indi dolmanı girib yiyəməyəcəm. Sən belə elərdə, sən telefon nömrəsini saxla, axşam mən gəlib o dolmalardan yiyərəm. Bilirsən nə dolmalar var, bəstini. Dolmalar, qulaq ar, can, can. Deyəsən, sən çox danışdın, ha. Ağıllı ol,
Bəsdi xala. Eşidirsən məni? Gör nə deyirəm, sən üzünün nuruma çox şirin gəlir. Sən madə görüm bu qızın həyətdə kimdə olar? Mən işimi görüm çıxım. Başıma apardı nəyi sən mənim? Sən nə axtarırdın? Qızım, qızım 11-ci əsrin itmiş qızıllar. Qulağa, sən mənə bir 10 manat ver. Mən sənə nəinki qızılın yerini, hətta bu məhəllədə kimin evində nə baş verir, hamısını bircə deyim. Can, şu, problem yoxdur. Problem yoxdur. Bunu çəkmə, bunu oralara fırlat. Ala bunu qoy cibinə. Şu, sən madə görüm qızım. Qulağa, sən belə imkanlı bu həyatda ikən əşyaları sizcə vaxt etdi. Sən onun üçün ora get, oradadır yeri. Haradadır? Hal-hazırda şovşuya baxırsınız və biz qızılın yerini öyrənmişik. İsi harada qalır? Əsgər yoldaşı, çək də, buranı da çək. İsi ay, deyən görüm, görürsən iş başındayam, sən öz hayında. Cabura çəymət, cabura. Yaxşı, təzə, mal gəlir. Ay. Şovşu TV-yə baxırsınız, biz qızılların yerini tapmışıq. Deyilən məlumata görə qızıl buradadır. İsi mə... İtaçıq qoy, bir itaçıq qoy. Sakitləş, var, görəcəm. İtaçıq qaraldı. Sən Allah iti o evi. Al evi çəkmə, al evin içini. Nəsin, kimdir? Çək, salam Mələk. Necəsiniz, siz müəllim, xoş gördük. Biz jurnalist kimi gəlmişik bu həyətə və biz öyrəndiyimizə görə 11-ci əsrin qızılların yerini siz bilirsiniz. Ola, nə 11-ci əsrin? Ala, bir dəqiqə nə çəkdir, ala. Çək. Nə qızılı, qalaş? Qızıl nədir? Bir dəqiqə, ay, get oyandı. Ay, cəhənnəmə oyandı. Get oyandı, meyvəni sat da. Bu kimdir, ala? Sat, balonu vuracam təpənə. Şoşu. Şoşu? İsi müəllim, biz öyrənmişik, dəqiq bilirik ki, qızılın yerini siz bilirsiniz. Zəhmət olmasa qızıl barədə bizə məlumat verin, biz çıxaq gedək. Ay qaqaş, qızıl olsa mən özümü oğurlamışdım çoxdan. Nədən qızıl qalar indi ya? Mən heç atamı axtarıb tapa bilmərəm, nə qızıl? Şoşu deyəni, hansı şoşu? Ola, şoşu TV-nin aparıcısı. Şoşu, avandam getdi, o. Ay, yox, şoşu. Şoşu? Hə, bildim. Nə var, nə qardaş? Sağ olun, siz necəsiniz? Yaxşı. Biz hal-hazırda iş başındayıq. Ay, acıdır. İnstagram izləyicilərimi salmıram. Mən isi... Ay, deyən bunu çəkmə, çəkmə, gizli şeyləri çəkmə. Ay, İnstagram deyək, ay kişi. Bu canlı yayındasın. Zahmat hamısına baxır. Gör nə deyirəm. Sən bizə deyək, görün bu qızıl hərdədir. Çox uzaq yiyək, çıxaq gedək. Valla, mən qızıl zat bilməm. Qaç, mən qızıl görmüşəm. Mən baxıyorsan, yəni bu boyda imkanlı oğlansan, mikrofon... Bir doyandayına da bəhsiz. Əllərimə qurmaq, vur, da vur onu. Çək, onu çək. Mən bu qaç, bir dənə sözüm sənə. Sən tapsan, Stalin başını taparsan. O da bana mənim maşında diskdədir. Ay, deyən görüm, Stalinin başını keçən dəfə tapdıq da başımıza oynamışdı. 3 kiloluq qızıl tapdıq, hökumət əlimizdən aldı. Bizə də bu xalq görüntüsü yapışdıran magnetdən verdi fişu. Qaç, valla, mən qızıl. Gör, nə deyəm, mən sana bir 10 manat hörmət eləyəcəm. Sən mal qızının yerindənim, fişu, ikimizin arasında problem yoxdur. Yaxşı, qanım. Keçər və, qaqaş, sən mən 10 demirəm, 5 manat ver, burada uluyum sənin üçün. Özüm ölüm. Ver, ver. 5 manat ver. Bunu qoy cibinə. Bunun başı çat buraya. Səsəsi var, yox deyəm. Ulamaq elə mənə də yox, hey. Elə belə, oraya kəsərsən. Bu pəncəyi Hacınurandan götürmüşsünüz? Yox, qaqa, bu Hacınurandır, amma bu gördüyün sarışqa Hacınuran brendidir. Şəxsən özü buradan Hacınurana təşkil. Hacı eşq olsun, mənə də ondan götürərsən yaşılığında üstü belə xəttli. Hər adam o köynəyə geyinənməz. Gör, nə deyirəm, cəbəcəm. Sən madə görüm, bu şey haradadır, qızılın yerində. Qızım. Mən işimi görüm, çıxım gedim. Aş, mən sənə bir dəyə kömək edeyim. Şəmi. Gör, nə deyirəm. Şəmi kimdir? Şoşu. Gör, nə deyirəm. Mən sənə bir dənə yerin deyə bilərəm, bir dənə şərtlə. Beşdə bir deyim yerin. Əkəmət üstündə 5 manat var burada. 5 dəvə, heç kim görmədi. Çoxdur. Hə, sağ ol. Burda qalaş. Qoy hamı görsün, kamera görsün. Qızını ancaq bir nəfər bilir, o da Azaddır. Burda qalır, aktyordur, arvaddan qorxan. Bir şey olan kimi, ağız gəlirəm də, Gülşən. Belə bir adam, indi görəcəksin. Gidi gəlir, arvaddan qorxur, yusla götürüb deməyəcək. Ooo, Azad müəllim, bizim sevimli aktyorun, nə tərsin? Mənə görə gəlmişsin sən yətəyəm. Sevimli aktyorumuz Azad müəllimin yanındayıq və biz bildiyimiz məlumata görə Azad müəllim. Bu həyətdə 11-ci əsrin qızılı tapılıb, amma siz arvadınızdan qorxduğuna görə onu demək istəmirsiniz. Arvadımdan qorxuram deyəndə ki, kişi gərək arvadından çəkilsin də. Arvadından çəkilməsə, onda özünü subah kimi aparacaq, o da yaxşı işləyir. Amma qalanlarından xəbərim yoxdur. Yoxdur. Yox. Azad müəllim. Bəli, buyurun. Eşidirsiniz. Yəni, biz indi öz aramızda bizim sizə böyük hörmətimiz var. Çox sağ olun. Mən bir jurnalist kimi bu işi sona getirməliyim. Ona görə gəlmişim. Əlbət sənə desəniz ki, qızıl haradadır, bu üçümüzün arasında qalacaq. Şuşu deyil! Hə, salam verirsin. Yaddaşıma ox batdı, görürəm tanış gəlir mənə bayaqdan. Çəkə, durun bir şey. Ay, Şuşu, doğrudan sən morşunun qonşusan. Şuşu, morşu, qonşu.
Fatihələr uyğun gəlsə də Moşu müəllim bizim aqsaqqalımızdır. Bəli, biz ondan qonşuyuq. Amma Moşu ilə Şoşunun bir-birinə heç bir əlaqəsi yoxdur. Bir də siz bu şov biznes aləmindəsiz də bunların işimdəsiz. Neçə vaxtdır mən belə özümü sözümü bilmirəm. Maraq məni boğur. Düzdür ki, ya bu Brad Pittlə Angelina Jolie ayrılıblar. Düzdür nədir? Düzdür nədir? Mən Brad Pittlə dostam da arada zəngləşib eləyir. O Brad Pitt zəng elədi ki, bu Jolie-nin anası bezdirib. O qaynanası da deyir. Onlarda da var elə şey. Dır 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 dır. Axırda götürüb verdilər yazıq gedəni suda, ayrıldılar. Ayrılandan sonra da Jolie-nin maması yalandan şayə buraxdı internetə ki, gedə narkomandır. Vay vay, isti bastı məni. Nə pis, nə pis. Yazıq oğlan, indi qaldı onsuz sən. Nə bastı səni? İsti bastı məni. Hə, hə, isti. Yəni sən qızıldan söz saldınız. Bu məhəllədə qız. Hə, mən ona deyim. Salam, salam əleykum. Azad. Ay can. Qızılın yerini deyilən heç nə istəmirik. Fişo, biz səndən... Budur, budur, budur. Qızıl bir bunda, bir də Lombardda özü də atası da Lombardda işləyir. Doğrudan. Özüm ölüm. Təşəkkür edirəm. Qız qızıla dönüb yox xəbəri oğlanlara. Salam mələkət, səhərin necəsiniz, xoş gördük. Biz Şovşu TV-dən gəlmişik. Mən bir jurnalist kimi aldığım məlumata görə 11-ci əsrin qızıllarını siz dədənizlə tapıb, əridib onu artıq yemək üzrəsiniz. Nə danışırsınız siz? Nə qızıl, nə Lombard? Birincisi, mənim papam, yəni mənim papamın Lombardı yoxdur. Bu bir. Ha. İkincisi də ki, papam orada mühafizəçi işləyir. Üçüncüsü də ki, bura sizin üçün Şovşu deyil ha. Bura bizim məhəlləmizdir, həyətimizdir. Başa düşdük, dana məhəlləmizdir. Sizin məhəllənizdən 2 kiloya yaxın 11-ci əsrin qızıl tapırıb biz də gəlmişik onun yerini öyrənməyə. Bilirsinizsə deyin, bilmirsinizsə bax biz tapacağıq ha. Sizə bir şey deyim. Burada 11-ci əsrdən xəbərdar olan bir dənə yeganə adam var. O da ki tarix müəllimidir. Bunu Madinə dana bəyəxtdən dədəm axıran nə işləyir, nə işləyir? Gələ, gəl. Tarix müəllim, çək, qapını çək. Tarix müəllim. Nə var? Nə lazım? Salam mələk Tarix müəllim. Bir dəqiqə. Zəhm, ağsaqqal kişidir ki, gəl bura gör. Gəl belə dur, qurup götürüb qapını açmağınız aldı bütün ayağınızı. Bəli. Salam mələk. Salam mələk. Tarix müəllim, biz bildiyimizə görə 11-ci əsrin qızılları sizin evinizdə gizlətmisiniz. Gələ, biz bir dəqiqə, bir dəqiqə, xahiş edirəm, xahiş edirəm. Buyurun, buyurun. Siz mənim icazəm olmadan mənim evimə daxil ola bilməzsiniz. Kim deyir onu? Mən jurnalistəm. Mənim jurnalist knişkam var. Bəli. Özü də sərhədsiz. Açığa qapı. Gələ, bu, bir dəqiqə, bir dəqiqə, Məlim, bir dəqiqə. Siz bu jurnalist knişkanızla ancaq televiziyanıza girib çıxa bilərsiniz. Camadın evinə yox. Buyurun, eşidirəm sualınızı. Tarix müəllim, mənim beynimi çöndərmə. Bəli. Mən elə-belə jurnalist deyiləm. Mən tarixdə çox beyni çönmüş sərkərdələr barədə oxumuşam. Siz onların yanında heç çift ola bilməzsiniz. Buyurun. Ay, onlar hamısı nağıldır, yalandan yaz. Mən də oxumuşam. Kimi tanıyırsan, deyilən görün mən. Sən mən sualı ver görüm. Sən bura nə üçün gəlmisən? Mən sən madəyə görüm. Sən mənə de görüm hansını deyirsən. Kimdir? Ha, de görüm. Tutdum səni. Buyur. Ay, mən bildim, bax, sən ucə tarix sərkərdə, o gəlmisiniz? Qızılları tapmısan, kaska, kaska. Həmin o qızılları tapdığım o tarix adamı deyil. Neynisən? Mədəniyyət yox. Çək, çək. Xahiş edirəm, özünüzü əməlli başa bax. Kimi də o qoz atan yuxardan? Bir dəqiqə sizə söyləyəcəm. Mən sizə deyərəm onu kim atıb. Kimi də qoz atan yuxardan? Gəl, mən sizə deyərəm onu. Mən sizə deyərəm kim atıb. Bizim həyatda yeganə qoz atan bilən insan varsa, o da isidir. Neysə, çox uzağa getməyək, Şovşu tamaşaçıları gördüyünüz kimi qızın yerini tapmışıq. Qızıl Tarix müəllimin evindədir və biz onu bilirik. Bilirsiniz, indi gəlin belə, siz mənə sual verdiniz ki, 11-ci əsrin, sizə səhv məlumat veriblər, o sizin söz aparıb gətirən adamlarınızı dəyişmək lazımdır. Niyə? Çünki bizdə belə bir məlumat var idi ki, səhərləri 11 yaşında bir qız uşağı itib, və sonra onu anası tapıb. Siz isə o 11-i, 11-ci əsr bilmirsiniz, qızı da qızıl bilmirsiniz. Ay, bu bəli. Həyət, bax, mən deyirəm, nəsə düz gəlmir, səhərdən girəndən cih-cih adamlar, o onu deyir, bu bunu deyir, bunu bizə deyin, biz də bilək. Saxla, saxla, ona görsün, bu həyətdə bayaqdan danışdığı insanlar sizə doğru məlumat verə bilmədilər. Vay, bu həyətdə bir dənə ağıl adam varsa da mənəm, sizə doğru məlumatı verdim. Çox üzr istəyirəm, sarımsaq yeməm siz, ağzınızdan sarımsaq istəyirəm. Yox, mən səhərlər yancı xaş yeməyə xoşlayıram. Çox sağ olun, əziyyət. Çox sağ olun. Təşəkkürlər. Efirdən salayı o işlə pul qazanır. İndi mənə söz. Bir yerdə döyürdü. Yenə çəkmək. Çək, hala çəkirsən sən? Bunu çək. Bunu çək. Bunu çək. Qız itib, qız itib. Ha, onu çəkə bilmir. Uzat, va. Çəkmək. Çəkmək yox. Onu da dəyişir. Şu, Tarix müəllim. Sağ ol, onu da dəyişir. Sağ ol, gəl. Müəllim, qızım. Deyən görüm. Bu həyətə sizdən salayı bir dənə də ağıl adam hələ gəlmir. Gəl qızıla. Gəl qızıla.